Seymur Qələndiroğlu Həsənli 1993-cü il noyabrın 9-unda Bərdə rayonunun Nağıllar kəndində anadolub. Sonradan ailəsi Yevlağın Malbinəsi kəndinə köçüb və uşaqlığın ən gözəl, qayğısız çağlarını yaşadığı bu kənddə məktəbə gedib. Nizami adına kənd tam orta məktəbini bitirdikdən sonra vətən qarşısında borcunu ödəməyə, həqiqi hərbi xidmətə çağırılıb. Lənkəranda ən salih hərbi hissədə xidmət müddətini başa vurduqdan sonra geriyə, doğma kəndinə, valideynlərinin yanına qayıdan Seymur çox az vaxtdan sonra yenidən hərbi xidmətə qayıtmağı qərarlaşdırıb. Torpaqlar düşmən tapdağı altında idi axı. Artıq bunlara dözmək çox çətin idi. Seymur saat-basaat, günbə-gün böyüyür, yağlılar tərəfindən başımıza açılanları dərindən dərk edir. Bunları həzm etməyi heç cür bacarmırdı. Axır ki, Daxili İşlər Nazirliyinin daxili qoşunlarının Bərdə rayonunda yerləşən ən saylı hərbi hissəsində xidmətə yazılır. Onun işi ilə bağlı gözəl xəyalları vardı. Amma valideynlərinin də Seymurla bağlı arzu və istəkləri çox idi və hər dəfə onları dilə gətirirdilər. Ata-ana necə ki, həyatdayıq, səni evli, oğlu, uşaqlı görmək istəyirik. Təhrikləri ilə nəhayət Seymurun sağ qızını oğullaya bilirlər. 2019-cu il 17 noyabrında əqrabalarından birinin Seymurun da bəyəndiyi qızı ilə nişan mərasimi baş tutur. Valideynlər toy tarixini daha da əlamətdar etmək məqsədi ilə Seymurun növbəti ad günü 2020-ci il noyabrın 8-də keçirməyi qərara alırlar. Daxili İşlər Nazirliyinin daxili qoşunlarının baş çavuşu Seymur Həsənli torpaqlarımızın erməni işğalçılarının azad edilməsi və ərazi bütövlüyümüzün bərpa olunması naminə başlanan vətən müharibəsində igidliklər göstərirdi. Füzulinin və Şuşanın azad olunması uğrunda gedən döyüşlərdə iştirak etdi. Lap az qalmışdı ordumuzun görməyi arzuladığı Şuşaya daxil olmasına. Şuşanın işğaldan azad olunması noyabrın 8-də baş tutdu. Seymur isə bir gün əvvəl noyabrın 7-də artıq şəhadətlə qovuşmuşdu. Onun nəşi noyabrın 11-də torpağa tapşırıldı. Adına layiq şəkildə qarşılandı. Şəhid baş çavuş həmkəndliləri tərəfindən bayraqlarla, gül çiçəklə Yevlax şəhidləri xiyabanında son yolculuğuna uğurlandı. İndi atılacağında Seymurdan qalan şəkilləri və şəxsi əşyaları bir də bala dərdi ilə qovrulub yanan yaşlı ata-anadır. O insanlar ki, bizə əmanətdirlər. Həsənli Seymur Qələndəroğlu ölümündən sonra Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin sərəncamı ilə vətən uğrunda və Füzulinin azad olmasına görə medalları ilə təltif olunmuşdur. Sonsuza dək ürəyimizdə yaşayacaqdır.